Dostlar, hər birinizi xoş gördük. Bugündən etibarən maraqlı bir məzmunla qarşınızdayam. İlk qonağım memar Rene Memarlıq Dizayn şirkətinin rəhbəri Rəna Novruzludur. Xoş gördük Rəna xanım. Xoş gördük. Rəna xanım, elə gedək biraz laf əvvələ. Bəli. İlk layihəniz, ilk işinizi necə xatırlayırsınız? Ümumiyyətlə insan ilk iş həmişə adama doğma gəlir. İnanırsınız, yadıma düşəndə düşünürəm ki, ay Allah, o vaxt üçün çox gözəldi, amma deyirdim ki, həqiqətən də biz bunu etmişik. İnanırsınız, bəlkə də səmimi deyirəm. Mən həmişə səmimi deyirəm ki, belə eybəcər bir şey ola bilərdi. Amma yeri gələndə 3D görüntüsü eybəcərdir. Çünki ən birinci biz 3D görüntü etməyə Azərbaycanda iş dizaynı bizim firmamız başladı. O vaxt heç bu vizualizasiya proqramları müəllimləri belə yox idi, özümüz öyrənirdik. Ona görə də deyim ki, biz 3D görüntü şəkilləri yaxşı deyil. Amma reallıqda isə reallıqda həqiqətən də məsələn mənzillər var idi ki, biz elə planlayıb və həyata keçirib bu materialları artıq tətbiq edəndə mümkün deyildi onu real göstərmək. Reallıqda qəşəng idi. Neçə ildir bu işlə məşğulsunuz Rəna xanım? Belə deyək də, sırf memar kimi çalışmağa başlayanda 2000-ci ilin əvvəlində idi. Amma bu artıq evladlarımın, böyük qızım məktəbə getməyə başlayanda onda memar kimi çalışmağa başladım. Bir firmada Türk-Azəri firması idi və müəllimim İsmail Fidan təşkil olsun ki, rəhmətə gedib çox sevdiyim bir indi də, yəni ki, daimi olaraq o mənim yaddaşımda qalacaq. Ondan sonra isə 2 il yarım orada çalışandan sonra firma açdım. Amma 97-ci ildə universiteti bitirəndən sonra 2000-ci ildə kimi ailə qurmamışdan öncə çalışmışam, amma o vaxtı kompüterlər yox idi. Proqramlarda var idi, amma proqramlar yox idi. Biz əllə çəkirdik, bəli, əllə cizgilər edirdim, iç məkanı əllə yığırdım və bəli, ona əsasən də detalları hamısı göstərilirdi ki, aydın olsun, əllə çəkilirdi və perspektivada edirdi bunu ki, bu sonra isə onu ustalar həyata keçirirdi. Azərbaycanda memarların əksəriyyəti bəylərdir. Siz bir xanım kimi fəaliyyət göstərsiniz. Mən məsələn ev təmirlərini görürüm. Yəni ətrafında ancaq kişilər görür. Yəni xanım dizayner memar. Ola bilər ki, usta daha ağır bir şeyləri qaldırır və belə deyək də fiziki işləyir. Ona görə də daha çox kişilər çoxluğu təşkil edir. Amma dünyada artıq çox gözəl ustalar, məsələn, ağaclardan nəsə də bir mebel eləyirlər, evdə dekorlar eləyirlər. O qədər siz yəqin ki, bu sosial şəbəkələrdə görürsünüz ki, xanımlar da çox yüksək səviyyədə bunu həyata keçirirlər. O ki, qaldı memara, memar özü tikmir axı, memar layihələndirir və layihəni həyata keçmək üçün iştirak edir. Yəni ki, icrasında iştirak edir, müəllif nəzarətində iştirak edir. Ona görə normaldır və belə deyək, kişi memar daha çox texniki tərəflərinə çox diqqət yetirir və binanın möhkəmliyinə və nə bilim, layihələndirilməsinə daha çox, demirəm ki, qadınlar bunu etmir, xeyr. Amma konseptual olaraq, düzdür, müqayisə bir o qədər düzgün deyil aparmaq, çünki kreativ insan kreativdir və bunun əlbəttə ki, qadında kişi yoxdur. Amma qadınlar daha çox estetik olaraq və konseptual olaraq mən düşünürəm ki, daha çox yanaşırlar. İş dizaynı isə çox uzun müddətli və çətin bir prosesdir. Detallara fikir vermək lazımdır və s. Məsələn, bizdə Azərbaycanda insanlar hələm hazır deyirlər iş dizaynı çox pul vermək. Amma yeri gələndə daha çox vaxt aparır, daha çox təcrübə tələb edir. Nə ki, məsələn də deyək ki, 2 mərtəbəli evin layihələndirilməsi və memarlığı, çöl dizaynı. Ona görə də qadınlar daha çox bu işdədirlər, nə kimi kişilər. Memarlar iş dizaynı etməyə sevmirlər. Amma halbuki iş dizaynında
Əvvəlcə hamısını memarlar edirlər. Çöl konsepti, iş konsepti eyni, bir üslubda olmalıdır, eyni olmalıdır. Səhifənizi izləyirəm, görürəm ki, misal siz gedirsiniz layihə nəzarətində də. Bəli. Videoda bir iki xanım varsa, onda biri sizə ən çox bəylər olur da. Məsələn, baxın iş görürsünüz. Onlar iş mühitində də yaxınlaşırlar. Təbii ki, sizin iradlarınız, təklifləriniz olur da. Bu təkliflərinizi, iradlarınıza necə reaksiya verilir? Yəni bir xanım gəlib onlara məsələn bu irad bir təklif bildirir. Əlbəttə ki, hiss olunur, çünki məsələn bizim baş memarımızın 45 il iş təcrübəsi var və mən inşaatda olanda belə bir psixoloji olaraq üz cizgilərindən artıq görünür ki, belə çox belə bir böyük həvəslə qulaq asmırlar. Amma kişi olanda, bizim memarımız olanda tamamilə başqa səviyyədə danışırlar. Elə bir ki, öz dostları ilə danışırlar. Bax, yəni həm yaşda böyük olduğuna görə, həm də kişi xeylağı olduğuna görə, bir ki, özünüz. Yəni kişi kişiyə nəsə deyə bilər, amma xanım kişiyə yoxdur. Yəni xanım kişidən çox bilə bilməz. Yəni, o sadəcə olaraq stereotiplərdir. Artıq çoxsunun deməzdim hamısını, amma çoxsunun beynində həkk olunmuş bir fikirdir. Baxın, həmin anda necə onların dil tapırsınız? Bilirsiniz, memar istəyir qadın, istəyir kişi hər şeyi bilə bilməz. Çünki hər layihə fərqlidir. Və ola bilər ki, usta hansısa bir həyata keçirmə etapında hansısa bir detalın artıq onunla təcrübə ilə rastlaşıb. Ona görə də o anda fərq etməz qadın ya kişi, o öz fikirlərini söyləyir və təcrübəli memar onu eşitməlidir. Mən daim olaraq onlarla müzakirə edirəm. Əsl ustadan söhbət gedir. Və biz bir yerdə onun fikrini qulaq asıram, hörmətlə ona yanaşıram və mütləq biz müzakirə əsasında əgər hansısa bir sual yaranırsa, bir qərara gəlirik. Onun fikrini də söyləyirəm, hörmətlə yanaşıram. Ona görə də bizdə daimi olaraq gözəl ustalardan sülhdür. Başqa ustalarla biz çalışmırıq. Rəna xanım, əvvəllər bəylər sevdikləri xanımlar üçün böyük saraylar tikirdilər. Bəli. İndi bu işin içində siz görürsünüz də. Heç olurmu ki, bəylər sevdikləri xanımlar üçün indi də elə saraylar, villalar, nə bilim, mənzillər tiksinlər? Belə baxanda kişilərə çox şey lazım deyil. Nə edirlərsə də xanımlar üçün edirlər. Və 90% ailədə qərar verən qadındır. Ona görə də qadın seçir, düzdür. Kişilər çalışır ki, biraz daha belə deyək də büdcəli olsun və möhkəm olsun ev. Amma gözəllik, bölgülər, daha ergonomik və gözə oxşar, gözəl bir evlərə əlbəttə ki, xanımlar qərar verir. Məsələn, həmişə də deyirlər ki, biz o gözəlliyə xanımla danışın, xanımlarla bir yerdə gəlirlər, müzakirə edirlər. Çox xoş olur ki, bir-birlərini mübahisə edirlər orada. Heç olur mübahisələr? O əlbəttə ki, həmişə. Mən də qıraqda baxıb, düzdür, xoş bir şeydir. Amma çalışırıq ki, ikisini də istədiyi bir araya gətirək. Çünki bir ailə bir yerdə yaşayırlar. Həm evin kişisi istədiyi kimi olsun, həm evin xanımı kimi olsun. Ola bilər müzakirə olunacaq. Müzakirə əsasən də hər şey gözəl olacaq. Yəni ki, heç bir depressiya keçirməyəcəklər. Çünki öncədən professionallar bütün etapları və axırda necə görünəcək, hansı materiallar istifadə olunacaq və büdcəsi nə qədər olacaqsa, onları nə gözləyir, onlar artıq onu göstərir. Müasir Bakının dizaynı sizdən bir təhlilini istəyərdim ki, müasir Bakıda tikilən binaların dizaynına baxanda. Təbii ki, gözəl görüntü var. Gözəl görüntünə yanaşı, indi siz bir peşəkar kimi bilirsiniz ki, orada xırda bir nüanslar, toxunuşlar olsa lap gözəl olardı. Bəli. Misal üçün. Mən deyirəm, mən rəy vermirəm, amma ümumi belə deyəndə bəzi binaları Bakının mərkəzindən yeni tikililəri çıxartsaq, bəziləri çox gözəl olur. Çünki öncədən mən uşaqlıqdan eşitmişəm, Bakının başbanı var idi. Bizim Bakı amfiteatr kimidir. Ortadakı olan amfiteatr, yəni ki bu formada, ortadakı olan yəni ki tarixi abidələrimiz 17-ci əsrdən öncə və 17-ci, yəni bu neft bumu olandan sonra tikilən binalar içəri şəhərdə və onun çöldə
onlar dəyməməlidir. Yəni ki, onlar qalmalı idi ortada və yeni tikilər onun ətrafında belə davam etməli idi. Amma orada təəssüflər olsun ki, çox qarışdılar içinə və buna deyirlər vizual səs və balansının pozulması. Yəni ki, ola bilər ki, asimetrik bir şey olsun, amma tarazlıq olsun. Amma burada isə ümumi ansambl pozma getdi. Və düzdür, bəzilərini sonra sökdülər, çox gözəl oldu, amma yenə də daha gözəl edə bilərdilər. Sonra dəvət elədilər xaricdən memarları ki, hansı ki biz kimi, bizim irsimizi, bizim mədəniyyətimizi bizim kimi duya bilməz. Və amma bizim indi memarlarımız çoxsu xaricdə də oxuyub və Avropadan çox şey götürüb, yəni yeni texnologiyalardan danışıram. Çünki tarixi Avropa şərqdən gedib ora hər bir şeylər. Yəni ki, yeni üsullarda, məsələn, gotika üslubu, sonra Rənesans vaxtında baroko, palasio, bunlar hamısı, yəni ki, oradakı olan elementlər, düzdür, yaranıb Avropada bu üslublar, amma istifadə edən elementlər hamısı şərqdən gəlib. Ərəb ölkələrindən, sonra məsələn Andaluziyadan, Mesopotamiyadan və s. Sonra isə də biz təzədən yeni bir texnologiyanı artıq Azərbaycanda və də şərq ölkələrində çox yerlərdə tətbiq edirik. Yeni materiallar və s. Çünki onlar dayanmadan inkişaf edirlər. İndi də görürsünüz də Çində inkişaf gedir. Bəli. Və ona görə də düşünürəm ki, bizim memarlarımız o yeni texnologiyanı götürüb və bizim milli irsimizi ora yeni nəfəs, milli nəfəs qatıb daha gözəl edə bilərdi. Sadəcə olaraq bizim memarlarımıza qısa müddət veriblər və qısa müddətdə gözəl bir şey yaratmaq çətin məsələ. Tam sərbəstlik verməyiblər bu ki. Və əlbəttə ki, bilirsiniz, artıq memarlıq biznesə çevrildi. Yəni ki, daha az məbləğə gözəl bir şeylə, düzdür, yaradan insan yaradıcılıq üçün fərqi yoxdur, amma bilirsiniz, deyirlər eləmədi, yəni ki, büdcəli olsun. Ya büdcəli olsun, ya nə bilim, bəlkə də tam o memarlara həvalə etməyiblər. Amma Azərbaycanda yetərincə savadlı və öz milli irsini davam etdirmək istəyən, memarlıqda tətbiq etmək istəyən çoxdur. Konsept nədir? O beyin məhsuludur. Yəni bu bucaqdan görür. O bucaqdan görür. Amma fərqli bir şeylər yaratmaq, yəni ki, daha çox Avropada indi son zamanlar, hamısını demirəm, son zamanlar eyni, oxşar məsələn Dubayda da edirlər. Burada da mən düşünmürəm ki, bir-iki layihəni çıxaraq, çox belə güclü, xaricdən gələn memarlar, güclü memarlar layihə görüb. Çünki, məsələn, bəzi adını çəkməyəcəm, mənim heç xoşuma gəlmədiyim binanı, ümumiyyətlə memar deyildi, iş memar idi, ona layihə vermişlər, onu elədilər. Düzdür, o qədər mən ola bilər deyirdim bunu, orada bəzi dəyişikliklər edildi. Amma bu gözəl, yəni bizim şəhərimizə daxil olaraq birinci olar gəlir. Yəni ki, o sırf bu şüşəli, hündür binalı olan, belə deyək də, memari bir layihə ən birinci olar gəlir. Bəlkə də çoxsunun xoşuna gəlir, amma mən düşünürəm ki, orada o nəsə bir öz ideyasını göstərmək istəyirdi, amma mən düşünürəm ki, çox kobud alınıb və memarın biliyi başqa bir şeydir. Çox zamanlar insanlar başa düşmürlər ki, niyə binaya baxanda belə gözü oxşayır, çox xoşlarına gəlir belə və hansısa bir iç məkanda özlərini çox xoşbəxt hiss edirlər.
Ya da tərsinə, məsələn də daim olaraq çox ciddidirlər, belə stres içindədirlər. Bəzən də o dərəcəyə çatdırır ki, həqiqətən də o hələdir. Bu psixoloji olaraq %100 rənglər, düz olmayan proporsiyalar, asimetriya, sonra tarazlıq olmayan da elə bir ki, bir tərəf həmişə sənin üstüvə aşır, sən özünü yorğun hiss edirsən. Bunların düzgün olmayan işıqlar və s. Bu getdikcə insanı qıcıqlandırır. Daim olaraq bəli qıcıqlandırır və aqressiv olaraq nə normal yuxularını ala bilirlər, nə özlərini rahat hiss edə bilirlər. Həyat yoldaşları belə qırğın eləyirlər evdə. Uşaqlar da məsələn dalaşırlar və s. Yasəmən rəngi daim olaraq uşaqda ağlama hissi gətirir. Yəni ki, uşağı depressiyaya salır. Ona görə də məsələn onun rəngini çox az istifadə etmək lazımdır. Uşaq otaqlarında çox vaxt o rənglərdən istifadə edirlər və s. və axır və məsələn, niyə insanlar bəzi məkanlarda özünü xoşbəxt hiss edir, bəzi binalarda baxanda bəli, deyirlər bunu, sindrom Dale deyirlər bunu da, baxır və harası da belə feyzəyab olur və xoşbəxt öz hissini keçirir. Çünki orada müəyyən bir qanunlar var, memarlığın və dizayn prinsipləri var. Qanunlar, sözü baxışını kəsirəm. Baxın, hansı qanunlar? Əlbəttə ki, mütləq qızıl nisbidir. Yəni ki, Fibonacci spiralından yaranmış qızıl nisbidir. Və o qızıl nisbidə layihələndirəndə ya da çəkəndə, həyata keçirəndə o qızıl sırf memarın konseptini yaradanda və layihələndirmədə o qızıl nisbini əgər düz nəzərdə tutursansa, onda gözəl bir məkan olur. Orada çox şeylər var. Rəna xanım, heç olubmu ki, sifarişçi desin ki, Feng Shui prinsiplərinə əsaslansın mənim mənzilim ya məkanım? Layihələndirmə olub, biz də həyata keçirmişik. Məsələn, bizim bir binamız 256 dərəcəyə çevirmişik onu. Binanı 256 dərəcəyə çevirmişik. Bəli, 250. Yəni orada da onlarda Feng Shui prinsiplər, onunla məşğul olanlar var. Daha dərin, məsələn, gedib şərqdə, deyəsən, Çində müəllimlər var. Ən məşhur bir dənə çox qocaman bir müəllim var və orada gedib dərs keçərək onlar şeylər qazanırlar. Yəni ki, hansı diplomlar verirlər və belə deyək də siniflərmi, yəni nəsə belə bir, yəni bir səviyyəni keçirin, ikinci səviyyə, yəni ki, usta bir səviyyə, iki səviyyə, onların da öz belə kompasları var. O kompasa uyğun olaraq onlar şərq, qərb və s. onu hesablayaraq və orada enerjinin gəlib getməsi hesabı olunur. Hardan enerji gəlirsə, o enerji, yəni yaxşı axın enerjisi gəlirsə evdə qalsın, mənfi enerjisi evə girsə də çıxsın ya da evə daxil olmasın. Ona görə də onlar su, hava, torpaq, bu şeyləri, bir də şərq, qərb, günəşin çıxması və s. və Allah bunu nəzərə alaraq hesablayıb orada deyirlər ki, məsələn, burada yataq otaq olmaz, burada yəni ki, onlar 9 yerə bölürlər tam sahəni, bəli, məkanı. Mən belə bilirəm. Sonra da hesablama aparırlar. Azərbaycanda deyəlim ki, son illər bağ evlərində ağlay xəstəliyi var insanlarda. Bizim milli daşımızdır və binalarımıza müəyyən bir xoş bir ansambl kimi bir rəng qatır. Amma bir şey deyim sizə, sadəcə olaraq onu düzgün proporsiyada və miqdarda istifadə etməlidirlər. Yəni ki, yenə də burada gəlirik nəyə? Qızıl nisbiyə. Yəni ki, burada çalışırlar nəsə bir şey yaratmaq fasadda. Hardasa elementlər götürürlər və bunu ağlayla eləyirlər. Sütunlar fərqli formada, fərqli ölçüdə. Binanın üzərinə nə gəldi, yapışdırılır, hansısa bir elementləri götürüb yapışdırılır ki, güya ki, bu tarixi üslubda eləyirlər. Həddindən artıq çox həyətdə hər yeri ağlayla doldurulur. Yəni ki, bunun da qanunu var. Bina 30%, yəni ki, sahəsi, tikili sahəsi 30%, 70% sahədən, yəni harda ev tikilirsə, 70% sənin yaşıllığın olmalıdır. 30% cəmsi tikili olmalıdır. Onda normal olacaq. Yəni ki, biz
daşdan anadan olmamışıq. İnsanlar təbiəti görmək sevir. Təbiətdə olanda insanın beyni, nəfəsi, gözləri tamamilə başqa cürə özünü xoşbəxtlik hiss edir. Niyə biz hamımız rayonlara, meşəyə, dəniz qırağına getmək istəyirik? Çünki gözlərimiz onu sırf o Tanrıdan yaratdığı o nisbilər və o rənglər bizim beynimizə ancaq müsbət şeylər göndərir və bizdə xoşbəxtlik hormonları artır. Və bu evdə də hardasa mümkünsə, məsələn, böyük pəncərələr, pəncərənin arxasında yaşıllıqlar, təbiətdəki olan rənglərin nisbi evin içində istifadə etmək, binada da belə, bir rəngdə olsa belə yenə də harmoniya etmək olar. O ağlayı, düzgün ağlayları istifadə etsəz, çox gözəl bir şey yaratmaq olar. Bakının memarlıq ruhu nədən ibarətdir? Memarın ruhu. Bakının memarlıq ruhu bu deyil. Memarlıq ruhu. Biraz qarışıqdır. Həm dörd tamamilə fərqli periodlar, çox qədimi Bakı, Qız Qalası ilə və ondan sonra isə düzdür, Qız Qalası zamanı dənizdə də bizdə Bayıl qala var idi. Sonra isə Şirvanşah sarayı hamamları ilə. Bu məsələn də daha çox tarixi perioddur bəlkə. Bəli. Sonra isə neft bumu olanda 18-19-cu əsrdə yaradılmış tamamilə başqa bir eyni ansambldan olan və düz planlama, baş planla gedib yolların belə, yəni bu bir bina deyil, bunu tikdi, o tikdi. Tam küçələr, tam gen planda düz olaraq planlaşdırılma şəklində hər şeyin, yəni ki, məktəblərdə, sonra və s. yəni düz olunurdu bu. Çox savadlı yanaşma idi və professional. Sonra isə konstruktivizm zamanı, yəni ki, Sovet vaxtında olan üslub konstruktivizmdir. Orada da çox şeylər, məsələn, bizim məşhur memarlarımız Hüseynov, Dadaşov, onların məsələn yaratdığı Nizami Kinoteatrı, ya Nizami Muzeyi və s. Və onlar da millilik qatırdılar. Konstruktivizmdə belə milli elementlər, ornamentlər vardı, bəli. Və indi müasir Azərbaycan hindi başladılar istifadə etmək. Yenə də düzdür, belə 20-80-ə, yəni 20% alınır, 80% alınmır. Milli elementləri xaricdir ki, bəli, istifadə etmək. Məsələn, yeni parkımızda memarlıqda, landşaftda artıq eləməyə başladılar. Düzdür, biz 20-ci ildə romanın layihələndirməsini verəndə Abşeron simasında biz orada bunu göstərmişdik, xalça yəni bir ki səpələdik. 20-ci ildə də bizdə bu səhifədə var. Və yaxşıdır ki, bunu da biz orada keçmədik, 3-cü yer tutduq, amma bu dəfə həyata keçdi özdə ən gözəl yerdə, ən gözəl, yəni bizim qələbəmizlə belə səbəbdə o milli xalçanın yerə səpələnməsini, bəli, onu tətbiq elədilər. 8 noyabr. 8 noyabr. Necə oldu qərar verdiniz ki, mən bu işin altına girəcəm və mən bu işi bacaracam? Sadəcə olaraq məndə belə bir şeydir ki, hansısa işi başlamışım, mən onu mütləq axıra kimi çatdırmalıyam, nə olur olsun. Yəni, axıra kimi gedəcəm, heç kimə zərər eləmədən. Yəni ki, onu düşünərək ki, mən onu edənə kimi, yəni istədiyimə nail olana kimi ancaq xeyir gətirərik hamısına. Bəlkə də ola bilər bir balaca özümə zərər gətirirdim, amma onu da həyatımdan götürmüşəm. Yəni zərər necə? Əgər mən çox yoruluramsa, əgər müəyyən bir stres keçirirəmsə də, amma mən sevərək bunu edirəm. Yəni ki, mən sevdiyim işinlə məşğul oluram və mən hələ insan tanımıram ki, kim hansı bir uğura getsin, hansı bir işin dalınca getsin, hər şey belə gözəl olsun və yolunda heç bir yəni yolunda heç bir çətinliklər ya da hansısa bir maneələr ya bəzi bir uğursuz məqamlar olmasın. Elə bir şey yoxdur həyatda. Və siz özünüz hansı maneələrlə qarşılaşmısınız?
Birinci, həmişə ən böyük maneə mən özüm idim. Bəli. Necə? Çünki həmişə öz arada düşünürdüm ki, mən yəqin ki, tam yaxşı ana deyiləm. Çünki işə daha çox vaxt sərf edirəm. Uşaqlarıma bir o qədər vaxt sərf eləmirəm. Həmişə o his mənim içimdə idi. Amma baxmayaraq ki, mən uşaqlarımla az vaxt keçirmirdim. Amma yenə də daha çox onlarla vaxt keçirə bilərdim. Daha çox nəsə verə bilərdim. Daha çox nəyisə bir... Bəlkə də indiyənə kimi düşünürəm ki, böyük qızım oxumağı sevirdi. Mən onu musiqi məktəbinə aparmamışam və o mənə indiyənə kimi bu vicdan əzabı kimi ki, indi də onu deyirəm ki, get özün üçün musiqi ilə məşğul olsan, bu qədər musiqini sevirsən. Ya da biraz idmana getdilər, sonra dayandırdım, üzürdülər. Niyə mən onları daim olaraq düşünürəm ki, profesional, daim olaraq, yəni ki, profesional idmançı yox, amma idmana sevgi, yəni bu ən əsas sağlam bədəndə sağlam ruhdur və daim olaraq disiplina kimi olaraq o həmişə onlara kömək edəcəkdir həyatda. Bunu niyə etmədim? Ya mənlə bəlkə haçansa daha çox vaxt keçirib, həmişə mənlə danışırdılar, amma mənim fikrim işdə idi və onları dinləmirdim. O andakı, o yeni yetmə vaxtında daha çox mən onlara lazım idim, amma mən tam onlarla deyildim. Bu həmişə məndə var idi, amma yenə də bir tərəfdən də düşünürdüm ki, mənim uğura doğru yolum getməyim, onlara nümunəvi olaraq ki, yəni sadəcə olaraq mən oxumamışam, həyatda nəyəsə nail olmuşam, onlara, yəni ki, nümunə olaraq ki, onlar da həyatda əgər oxuyacaqlarsa da, hansısa bir peşənin sahibi olaraq qızlar daha çox vacibdir. Çünki onlar ana olacaqlar və sabahları həyatda ən gözəl belə həyat yoldaşı olsa belə, hər şey ola bilər ki, xəstələndi həyat yoldaşı. Nə edəcək? Yəni, həyat yoldaşı yaxşı gündə ona baxırdı. Atıb qoyub onu çıxıb gedəcək, ona da baxmalıdır, evladlarına da baxmalıdır. Nə edəcək? Dilənəcəkmi? Hardasa da necə əziyyətlə, yəni o qədər stres keçirərək, hamısı belə özlərini xoşbəxt hissə, bu hisslərimi keçirməlidir. Yox. Ona görə də bir də nə qədər çox biliyə sahibi olsan, nə qədər özünə inamı artıq olsun. Çünki bilirsiniz, işləyərkən, nəyisə də nail olarkən, ya hansısa bir sevimli işlə məşğul olarkən, xanım o hisslərdən, bu xoşbəxtlik hisslərdən dolur və getdikcə də daha çox özgüvəni də artır və biliklərini də artır, bir yerdə durmur. Və o biliklərini öz evladlarına da, yəni tərbiyəsində, mədəniyyətində, yəni ki, əsası olur, bəli. Yəni analar əsas, xanımlar əsas xanımlar. Düşünürəm ki, bax, bu çox vacibdir və mən, siz soruşurdunuz ki, nədən belə, bəli, yəni ki, mən inkişaf edib, hardasa da tam %100 ola bilər ki, bizdə Azərbaycanda elədir ki, 90%, 95% anasan, qalanı isə ya da 5% qadınsan. Yəni ki, o 5%-ində... Bu nədən ibarət? Nədən belə yaranır da? Nədən əmələ gəlir bu düşüncə? O bizim genetik kodunda valideynlərimizdən, bizim valideynlər, yəni anadan, atadan, yəni ki, Azərbaycanda hamısı analar, sənin 50-60 yaşın var, yenə də anan bir şey yemirsən, isti giyinmirsən, hardasan, yoldasan, yata bilmirəm. Yəni ki, o genetik olaraq davam edir. Və o da bizə də ötürür. İndi biz də onu gərək bir balaca dayandıraq. Məsələn, mənim iki evladım da ikisi də xaricdədir. Xaricdə oxuyublar, ikisi də orada işləyirlər artıq. Amma mən onları zəng edib hər gün onlarla danışmasam belə, anam deyir ki, sən necə anasan, sən onlarla niyə maraqlanmırsan? Yəni ki, bəlkə bir nəsə olub, niyə nəsə olmalıdır? Yaxşı düşün, yaxşı olacaq. Bax, biz bunları çalışırıq, gərək bunları dayandıraq. Bakıda olan memarlarda nə çatışmır? Təhsil, vizyon, yoxsa estetika? Siz cavan memarlardan danışırsınız. Cavan, bəli. Təhsil, estetika, vizyon.
Vizyon estetikadır. Təhsil deyəlim də. Elə üçü də çatmır. Gənc memarlarda. Bəli. Bu tam belə səmimi cavab oldu ya Rəna xanım. Bəli, yəni ki, çünki çoxsu da olan şey deyirəm də. Deyin. Niyə? İstəyirsiniz niyə? Əlbəttə. Mən səhifəmdə portfolyodan deyəndə, oxudu kimsə də yazmışdı ki, bu nə sözdür, bu təzə çıxıb və s. ondan öncə istəmirdilər. Təqdimatdır o. Təqdimat. İnsan öz işini, yəni ki, layihələndirmə edib, nə etməlidir? Təqdim etməlidir müştəriyə, düzdür? İndi sən bunu eləmirsənsə, bu soruşur ki, bu nədir, niyə belə eləmirsən? Sən onu müdafiə etməlisən, o işi ver. Və təqdimatın yüksək səviyyədə başqa bir insanlardan kim ki, diplomlu müdafiə edəndə, məsələn, mühəndisdir, yəni bilməm, həkimdir və s. Memarın təqdimatı nəyinə fərqlənməlidir? Onun vizualı ilə. Düzdürmü? Və yaradıcı insansan, sən fərqli bir şeylər eləməlisən orada. Yəni, beyin məhsulun olmalıdır orada və rənglər, proporsiyalar, hər şey yüksək səviyyədə olmalıdır. Sən sadəcə olaraq şəkilləri götürüb, yapışdırıb onu məktəb uşağı da edə bilirsə də, bu memar təqdimatı deyil. Və təəssüflər olsun ki, diplom işi də sadəcə olaraq valideynlər elə dedi, gedib kağız almaq üçün universitetdə də siz məndən hamısı küssün, necə var onu deyirəm, o kursdan kursa keçirirlər. Niyə? Birinci kursdan kəssələr, hamısı əziyyət çəkib oxuyacaqlar. İkinci bilərək ki, sən ikinci kursda oxumayacaqsan. Yəni, səni keçirməyəcəklər. Yaya saxlayacaqlar, əziyyət çəkəcək. Yox, yaxşı keçək, yazıqdır. Axı, siz onları yazıq edirsiniz. Bu düzgün deyil. Demək ki, memarları yazıqdan universitetdə müəllimlərdir. Bir də memarlar yox, bütün sferalarda elədir. Mən düşünürəm ki, o memarlar da daha çoxdur. Bilirsiniz, niyə memarlığa ən aşağı balla qəbul olmalıdır insanlar? İntellektual düşüncə olan insan, sizcə mənim biliklərim ən aşağıdır, ya memarlığı gedib oxumuşam. Yəni ki, İnşaat Universiteti, burada memarlıq həm incəsənətdir, həm rəsm çəkməkdir, həm riyaziyyatdır, həm fizikadır, həm həndəsədir, həm kimyədir, həm 3D təsəvvürdür. Sonra, yəni hər şeydir burada. Başa düşürsünüz, bunlar hamısı bir yerdə bu biliklər olmalıdır. Hardasa da tarixi bilməlisən, fərqli düşünüb, fərqli görməlisən. Niyə ən aşağı balla universitetə sırf dizayn və memarlığa götürürlər? Niyə? Və insan deyir ki, mən gedib, qız uşağıdır, dizayndır, ofisdə nəsə bir 3D gözəlliklər yaradıb, divanları düzüb, gül çiçəkləri düzüb maaş alacaq da qadın üçün bəsdir. Yəni, qız üçün yaxşı bir şeydir. Vaxtıyla həkim gedib, xalar atıb olmaz, indi də valideynlər qərar verirlər və evladlarını bədbaxt edirlər oyuna. Çünki ortada normal bir ixtisasçı olmur. İşə sonra deyirlər ki, iş axtarırıq. İnanın mənə, yaxşı ixtisasçını havada axtarırlar. Yaxşı da maaş verirlər. Əgər siz iş tapa bilmirsinizsə, ya özünüzü təqdim edə bilmirsiniz, ya informasiyanı göndərə bilmirsiniz, öz işlərinizi müdafiə edə bilmirsiniz. Memar isə öz normal işlərini təqdim edə bilmirsə, mən nədən, onun hansı kreativliyindən danışaq? Yəni ki, bir dəfə alınmır, ikinci dəfə oxusun, açsın, heç nə etmək, özü addım etmək istəmir. Yəni, günah özündə görmür, başqalarında görür. Başqa günah axtaranda o düzəlmir də. Mütləq şəkildə insan günahı özündə görməlidir və özündə dəyişiklik eləməyə bacarmalıdır. Dəyişiklik eləməyə bacardısa, o uğurlu olur. Sənin həyatın sənin əlindədir və heç yerdə hardasa da şeylər axtarmaq lazım deyil. Günahlar hardasa da, ya bu belədir, bu şərait belədir və s. Bu ölkədə mən, siz və eyni başqası bir eyni ölkədə bir şəraitdəyik. Mənim arxamda heç kim durmur. Yəni ki, Tanrım, insanlara və Allahıma sevgim və işmə sevgim. Yəni ki, mən nəyəsə nail olmuşam, demirəm ki, mən milyonçuyam. Amma
xoşbəxtlik kimi sən nəsə bir belə bir şeylər edirsən ki, məndə o xüsusiyyətlər belə deyim ki, var ki, hansını pulla almaq mümkün deyil. Yəni ki, o təcrübə ilə, istəklə, müəyyən müddətdən sonra olur da Allah. bəli, əziyyətlə. Əziyyətlə qazandığınız təcrübələrdir. Belə Rəna xanım, mənim podkastın ən maraqlı hissəsi axır hissəsi oldu. Həqiqətən sonda olan hissə çox maraqlı hissə oldu. Rəna xanım təklifimizi qəbul edib, ilk buraxılışımıza qonaq olduğunuz üçün təşəkkür bildirirəm. Suallarım bu qədərdir. Sizin sonda əlavə etmək istədiyiniz nələrsə varsa, buyurun kameraya deyə bilərsiniz. Mən istəyərdim ki, bütün bizi tanıyan izləyicilər və tanınmayan yeni izləyicilər mütləq öz rəylərini yazsınlar. Yəni ki, baxsınlar, analiz etsinlər, kimsə özü üçün. Ola bilər ki, siz bizdən razı olmayacaqsınız. Ola bilər ki, biz kim üçünsə, yəni mən ya da mənim komandam və s. motivator olacaq. Yəni ki, biz istəyərdik ki, geri dönüş edəsiniz. Siz bizi tanıyırsınızsa və hesab edirsinizsə, biz nəsə bir balaca da olsa bir qatqı qatırıq, kiməsə bir kömək olaraq, yəni də deyirəm ki, həyatında bir addım atmaq istədiyi moment motivator olub və kömək edirik o addım atmağa, qoy başqaları da baxsın və siz rəy yazaraq və bölüşərək başqaları da baxsın. Sizə də təşəkkür edirəm dəvətimizə görə. Çox sağ olun, minnətdarım.